Axşamınız xeyir olsun, dəyərli tamaşaçılarımız. Xoş gördük sizi. Əlbət ki, əlimiz göyə uzanır, dilimiz Allah'a anır, başımız üstə dayanır Quranımız ayəsimin. Şükür ilahiyə, amin. Bağışlayan və rəhmələyən Allah'ın adı ilə başlayıram. Çünki biz harada varıqsa Allah'a qurban olaq. Allah'a hər şeyə görə şükür etməli. Yaşadığımız hər günə, hər saniyə görə. Xəyalə ilə sizdəyik deyib növbətli buraxılışımızda xoş gördük sizi. Mən sizə bir xatırlatma edim. Xatırlayırsınızsa, çox dəyərli bir ifaçı, klarnet ifaçısı Zahid Qubadlının evinə xatırlatma keçək və elə hazırda Zahid Qubadlının evinə qayıdaq. İstedadı təbiət verir, ilahi verir. Amma tərbiyəni valideyn verir. Sənsiz səhər aşan almayı öldürüm acını mən. Sənsiz səhər aşan almayı. Zahid Qubadlının çox dəyərli bir müəllimi, tarix üzrə fəlsəfə doktoru Arif Əlizadə haqqında kiçicik bir araşdırma etdim. Araşdırdım. Deməli, Azərbaycan Dövlət Universitetinin tarix fakültəsini bitirib, indiki Bakı Dövlət Universitetinin 1996-cı ildə tarix üzrə fəlsəfə doktoru dissertasiyasını müdafiə edib, 1997-ci ildə tarixçi alim adına layiq görülüb. Layiq görülüb, elmi-pedagoji fəaliyyətinə məşğuldur, çox sayıda tələbələri var. Amma özünün tələbələri olduqca, eyni zamanda da həvəskar bir ifaçıdır. Özü də kimin ifalarını, kimi sevir, bax, bugün açıqlanacaq və söhbət xoş gördü. Bugün biz toplaşmışıq Arif Əlizadənin başına, onun ocağındayıq, onun qonağıyıq. Çox təşəkkür edirəm ki, bax, sizə zəng etməklə söylədiniz ki, biz istəyirik ki, siz bizə komanda olaraq qonaq gələsiniz. Amma öncə bir haşiyə çıxım ki, bugün çox sevilən bir sənətkarımız, bu alqışlara layiq bir sənətkardır. Alqışlayırıq. Respublikanın xalq artisti, şərəf, şöhrət bütün ordenlərlə təqdim, milli musiqimizin, estrada musiqimizin banisi. Çox sevdiyimiz bir sənətkarımız, hər zaman bütün, nəinki mən, bütün aparıcıların çox sevdiyi bir sənətkar həqiqətən. Niyaməddin Musayev, Allah sizə can sağlığı versin. Haşiyədən kənara çıxım, Niyaməddin müəllimin doğum günüydü, bütün kanallar çox gözəl keçirdi. Bəli, canınız sağ olsun. Növbəti bir doğum günü demiş ki, Zahid Qubadlı, klarnet ifaçısı Zahidin də doğum günüydü. Ümumiyyətlə, doğum günü olan izləyicilərimizi ürəkdən təbrik edirəm. Canınız sağ olsun, hər zaman gözəl günlər görmək də nəsibiniz olsun. Xəyalə ilə sizdəyə proqramından çox dəyərli operatoru, o da subaydı Elgün, əzizimiz Elgün təbrik edirik bir komanda olaraq. Biz sənət ortamı olaraq sizi də ürəkdən təbrik edirik. Canınız sağ olsun, gün o gün olsun ki, sizin də toyunuza gələk kollektiv olaraq. İndi isə keçək bizim proqramımıza. Bir-bir qonaqlarımıza təqdim edim. Mənzurə Mustayeva, sevilən müğənni və onun çox sevilən duet ortağı. Miri, Miri gözəl insan, Miri Mürsəl və əlbət ki, bizim çox istədiyimiz Zahid Qubadlının qardaşı, eyni zamanda o da çox dəyərli bir ifaçı, Akif Rəhimzadə bizimlə bərabərdir. Xoş gördük, indi isə keçirik, biz bugün Arif müəllimin başına toplaşmışıq, amma Niyaməddin müəllim ilk olaraq bir xeyirdua olaraq Niyaməddin müəllimdən söz alacaq. Arif Əlizadə sizi xüsusilə sevir, ha? Çox sağ ol. Yəni, xəyalə deyəndə mən bir günkü günü tək düşünmürəm. İllərlə siz çalışmışsınız. Həməşə də mənim sənətimə diqqətiniz olub və hörmətlə də yanaşmışsınız. Belə də olmalıdır. Bütün sənət adamlarına hörmətlə yanaşmışsınız. Qaldı Arif müəllim, Arif müəllim ziyalı bir insandır. Bəli. Alim, tarixçi alimdir, bəli. Tarixçi alimdir. Bir alim kimi, yəni musiqiyə olan diqqəti, hörməti, mənim oxuduğum nəğmələr, repertuara diqqətini cəlb edib. Çox sağ olun ki, mənim sənətimə sizin hürmətiniz var, istəyiniz var. Bir daha təşəkkür edirəm. Niyaməddin müəllimin mahnılarını ifa etmək çox çətindir. Nəzərə alaq ki, Arif müəllim də indi pedagoji fəaliyyətlə məşğuldur, tarixçi alimdir. Yəni, onun bu sənət həvəskər kimi yanaşıbdır. Özü də çətin əsərləri oxuyur. Çox qəribədir. Sözlər çətin, musiqi, aranjiman. Amma Niyaməddin Mustayev o səxavətli insanlardandır ki, xeyirdanı verib sizə, verdi. Çox yaxşı yanaşıbdır, amma hər həm ifa tərzi ayrıdır. Və əsas odur ki, mənim də repertuarımı müraciət edib və mənim nəğmələrimi sevib. Bəli, sizin nəğmələrinizi Azərbaycan xalqı sevib. Hamısı bunu hissiyatlı insanlardır. Ona görə də o müraciət eləmizi təşəkkür edirəm. Çox sağ olun, Xəyalə xanım. Niyaməddin müəllim başda olmaqla burada hamını salamlayıram. Bizim əslimiz Qərbi Azərbaycanlandır, Vedibasar mahalından. Mən də Salyanda elə
orta təhsilini başa vurmuşam, sonra Bakı Dövlətə qəbul olmuşam, sonra alimlik dərəcəsi almışam və hal-hazırda da Bakı Dövlət Universitetinin Qafqaz Xalqları Tarixi Kafedrasının elmlər doktoru üzvlüyü üzrə. Aha, bəli. Yəni professor da almaq üçün, bəli. İnşallah gələn elmlər doktorunda müdafiə eləyəcəm. İnşallah, bəli. İnşallah. O ki qaldı mənim musiqiyə geri qayıtmağım, bu təsadüfdən olub. Günləri bir gün gördüm Zahid müəllim dəhlizdə gəzir. Dedim ay böyük sənətkar, burada xeyir olan. Dedi, bəs mən tarix fakültəsində təhsil alıram. Öz-özümə fikirləşdim, dedim, kaş mənim tələbəm ola. Sonra... Niyyətin ara mənzilin ora, insanlar çox güzəl. Ya mən deməm, dərsdə də çox oturan deyildim. Arxada oturub deyirsən, əlini qaldırır ki, icazə ver, çıxım, gedin. İkinci təhsil bəli. Dedim, Zahid müəllim, mən də bir üngülvari səsim olub. Öz də dedim, ustad sənətkarımız Niyam Mədən Musayevin Azərkeşiyəm. Doğrudan ha. Bəli, bəli. Gedə bir, gedə zümcümə elə nəsə işledim. Biraz zümcümə elədim. Sonra gəldi Cəmilə mahnısı. Niyam Mədən müəllimin repertuarına. Bəli, Cəmilə mahnısı var, xatırlayıram. Çox gözəl mahnıdır. Cəmilə, Cəmilə. Birinci o mahnı ilə başladım. Aha. Sonra Zahid müəllim deyir ki, bəs Niyam Mədən müəllim yanına gedək. Qoy qulaq alsın görək nədir. Niyam Mədən müəllim də sağ olsun. Qulaq alsın kimi böyük xeyir dua verdi. Belə mənim musiqiyə yenidən qayıdışım belə oldu. Niyam Mədən müəllim haqqında eşitdim, kitab yazacaqsınız. Elə fikrim var, amma Zahid müəllim bir dəfə dedi, sonra gəlmə. İndi kanikulda. Niyam Mədən müəllim bütün avtobioqrafiyasını verər mənə. Gözəl bir əsər yazaram. Çox gözəl, təqdim edərik. Biz də bunu proqramda işıqlandırarıq inşallah. Mənim iki övladım var, oğul övladım. Ailəlidirlər. Böyük, bəli, keçən il dekabrın 9-unda. Ya Mədən müəllim başda olmağına, Zahid müəllim başda olmağına. Bəli, onu xatırlatdıq ki, övladınızın toyu gözəl bir toy oldu. Çox gözəl toy oldu. İkinci oğlum da hələ subaydı. İnşallah, inşallah. Elə o toyum da, oğlum o toyda Ya Mədən müəllim başda olmağına. İnşallah. Mənzurə xanım eşidək, Arif müəllimin qonağıyıq. Mən də çox şadam bu günləri Niyam Mədən müəllim başda olmaqla. Arifin qonağıyıq, Zahiddir, Akifdir, Miridir. Yəni, dostları yığıb başına. İnşallah hər zaman evin qonaqlı, qaralı olsun. Ürəyin istəyən insanlar sənin yanında olsun. Bu boyda əjdaha sənətkarı sən ki otuzdurmuzam burada. Əvəz olunmaz. Gəlin belə deyək də, əvəz olunmaz. Bu saat yerindən duran Niyam Mədən müəllimə müraciət edir. Niyə? Çünki dünya durduqca Niyam Mədən müəllim yaşayacaq. Bəli, bəli. Ölməz sənətkar buna deyirlər. Bəli. Bugünkü günə də Arif, sənə də uğurlar arzulayıram. O kitabçada bir balaca mənim də adımı Niyam Mədən müəllimin yanında yazsan, mən də dünyanın xoşbəxti ola bilərəm. Dünyanın xoşbəxti mənəm. Ölə bilərəm, yox, ola bilərəm. Dünyanın xoşbəxti.
Mən də ustadı salamlayıram. Əlbəttə ki, bu sənətkarımıza Allah ömür versin. Biz onun mahnıları ilə sözün ası bəhrələnmişik. Çox şadam ki, Arif müəllim də yəni ustadın repertuarına müraciət edibdi. Arif müəllimi neçə zamandır tanıyırsınız? Arif müəllimi düzdür, qısa müddətdir mən tanıyıram. Ancaq çox səmimi, çox gözəl. Həm də ki, Arif müəllim doğrudan da geniş ürək var. Xeyla xanım, təşəkkür siz də sağ edirəm. Olun ki, bizim əziyyətimizi çəkirsiniz. Sağ olun, əziz, sağ olun. Yine
Hər vaxtınız xeyir olsun. Mən də salamlayıram bizi izləyən hər kəsi, dəyərli qonaqlarımızı, sənətkarlarımızı, xüsusilə Niyaməddin müəllimi. Arif müəllim, çox sağ olun. Bugün bu gözəl evdə qonağıq. Sizə də uğurlar arzu edirik. Allah can sağlığı versin. Təşəkkür edirəm bu qədər. Çox sağ olun. Və nəhayət gəlirik. Zahidin ikinci təhsili təbii ki tarixdir. Və sizi belə söyləyək də bir ocaq birləşdirdi. Müəllim-tələbə münasibəti. Necə olmalıdır? İlk əvvəli Xəlil xanım, çox sağ olun. Biz illərlə biz yəni dostluq münasibətimiz var. Həm yerliyik. Mənim dəfələrlə konsertimin aparıcısı olmuşsunuz. Bəli, çox sağ olun. Təşəkkür edirəm. Qaldı bir əfsanə ilə burada oturmuşuq. Biz böyük bir daha bir sənətkarla, Niyaməddin müəllimlə bir stolda oturmuşuq. Bu bizim üçün böyük şərəfdir. Allah Niyaməddin müəllim sizə həmişə var eləsin. Qaldı bizim Arif müəllim, mənim müəllimim. Əsas səbəbə gələk, səbəbə gələk. Mən ikinci təhsil olaraq Bakı Dövlət Universitetinin tarix fakültəsində təhsil alırdım. Çox sağ olsun, rəhbərliyi də, keçmiş rəhbərliyi də, indiki rəhbərliyi də. Hamısı mənə diqqətlə, qayğıla yanaşıb, amma Arif müəllim mənə xüsusi diqqətlə yanaşırdı orada. Ona görə də Arif müəllimi mən bu qısa danışıram ki, yəni o istedadını kəşf eləyəndə görəndə bir müəllim olaraq müəllim adı böyük addır, ən yüksək addır. Müəllim, yəni siz mənim həmişə müəllimimsiniz. Baxın, mən özüm dərs verirəm, indi mənim çox tələbələrim var. Ancaq sizin mənim üstümdə, yəni mənəvi haqqınız var. Ona görə də mən universiteti bitirdim də, qutardım da. Həm ancaq Arif müəllimlə bizim münasibətlərimiz. Hələ də davam edir, bəli. Davam edəcək də. Davam edəcək də. Allah sizi var eləsin ki, kanal etsin rəhbərinlə var eləsin ki, yəni bizə bu şəraiti yaratdınız, biz ortalıq toplama gəldik. Niyamət müəllimlə bir daha var olun istəyir.
Arif müəllim, sonda siz tamaşaçılara, ümumiyyətlə bizi seyr edən tamaşaçılara fikriniz, istəyiniz, məsləhətiniz. Çox sağ olun, mənə yenidən söz verdiyinizə görə. Mən Niyaməddin müəllim başda olmaqla, mənim şərəfimə bura yığılan bütün qonaqlara təşəkkürümü bildirirəm. Çox zəhmət çəkiblər, vaxt ayırıblar. Sizin kanala da böyük təşəkkürümü bildirirəm. Yəni həmişə kanalınız axarlı olsun. Həmişə belə mədəni insanları yığasınız bura. Bilirsiniz, bəzən bu şou əhlindən, bilmem bu efirə gedəcək, yetməyəcək. Buyurun. Bizim musiqimiz ən yüksək milli mənəvi dəyərlərimizdən biridir. Bəli. Qızıl fonda düşən sənətkarlarımız var. Çünki bunlar bir məktəbdir. Amma bəzən, çünki elin gözü tərəzidir, bəzən görsən elə bayağı, elə yüngül musiqilər çıxır. Mən şəxsən anlıyorsam, bəzən elə olur ki, aylarla televizor otağına girmirəm. Elə səhər tezdən Niyaməddin mahnılarını qoyuram qulağıma, axşam yatana görmə yuxu tutub getdim. Sevirdim ey ya, ne
için uydun özgeye sen yar? Ne için uydun özgeye sen yar? Ben ki seni sevirdim ey yar. Ne için uydun özgeye sen yar? Ne için uydun özgeye sen yar? Seni sevirdim ey ya. Ne için uydun özgeye sen ya? Ne için uydun özgeye sen ya? Çok sağ olun Raya, çok hoş dəqiqələr yaşatdığınız için. Herkese teşekkür ederim. Ama çekilişte gösterdiği köməyə görə, ümumiyyətlə, Xan Qızı Şadlıq Sarayına xüsusi de teşekkür edirik. Ünvan Nizami rayonu Bəkir Çobanzadə küçəsi 144-də yerləşir. Mənim ayrılmaz təşəkkürüm olan Solo Butika dərin təşəkkür edirəm Səbinə və Cəmalə Şəlalə. Var olasınız. Bir kəlmə də deyim. Buyurun, buyurun. Nəhmədim əlim Zəngəzur mahnısı bayaq. İnanın aha, çox, o qəndərə mənə xoş təsir. Zəngəzur mahnısı indi səslənəcək. Bax indi. Çox mənə xoşdur ki, o mahnı dinləmək istəyirəm. Bəli, və bugün əlim, bəli, hazırda bəli. Da bax o ifa ilə sağollaşırıq dəyərli tamaşaçılar. Özünüzə yaxşı baxın. Yeah.
Yo.